Salam hörmətli izləyicilər, Yeni Günəşli qəsəbəsi D massivi 17 mərtəbəli yeni tikili binanın 5-ci mərtəbəsində studio 3 otaqlı təmirli mənzili təqdim edirəm. Hal-hazırda ümumi otaq hissəsindəyik. Mənzilin sənədi çıxarışdır, yəni kupça, ipotekaya yararlıdır. Sahəsi 65 kvadratdır. İstilik sistemi kombidir, qaz, su, işıq mənzil daxilində fasiləsizdir, dəhlizidir. Giriş qapısı. Giriş qapısından mənzilə daxil olan kimi sol istiqamətdə qardırob quraşdırılıb. Bura birinci yataq otağıdır. Otağın qarşı tərəfində açıq eyvan sahəsi var. Birbaşa dəniz istiqamətində görüntü açılır. Kompleksin geniş həyəti, uşaqlar üçün oyun meydançası, yeraltı avtomobil dayanacağı var. Bura ümumi olan sanuzel qovşağıdır. Blok daxilində iki sürətli siqma lifti quraşdırılıb. Bura isə mənzilin ikinci yataq otağı hissəsidir. Bir daha məlumatları qeyd edim. Mənzil yerləşir 17 mərtəbəli yeni tikili binanın 5-ci mərtəbəsində studio 3 otaqlı mənzildir. Sənədi çıxarışdır, yəni kupça, ipotekaya yararlıdır. Mənzil 160 min manata təklif olunur.